Salam, əziz abituriyentlər və kanalımızın dəyərli izləyiciləri. Bu gün biz Dövlət İmtahan Mərkəzinin 2020-ci il iyul ayı ərzində keçirdiyi buraxılış imtahanlarında istifadə olunan mətn sualları, onların cavabları və izahları ilə tanış olacağıq. İlk öncə sizlərdən bir xahişim olacaq. Bu tipli videoların davamını görməyi istəyirsinizsə, videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Başlayaq. Mətnimizin adı: Kartof bitkisi və azlığa son. Suallara keçməmişdən öncə, gəlin əvvəlcə mətnin qısa məzmunu ilə tanış oluq. Mətnin giriş hissəsində kartofun dünyada ən çox becərilən və ən səmərəli olan əkinçilik bitkisi olması qeyd olunur. Daha sonra məhsuldarlığı taxıldan iki dəfə çox olan bu bitkinin 400 il bundan əvvəl Avropaya gəlişindən danışılır. Mətnin əsas hissəsində Avropanın O cümlədən Fransa'nın 17-ci əsrdə acızlıqdan əziyyət çəkməsi, lakin Napoleon müharibələrindən sonra Fransa'nın kartof sayəsində aczlığı unutması qeyd olunur. 1780-1841-ci illərdə İrlandiyalıların sayının 2 dəfə artması və çoxsaylı əhalinin qida tələbatının yalnız kartof sayəsində ödənməsi də mətndə qeyd olunur. Daha sonra Avropada bəzək bitkisi hesab edilən kartofun yavaş-yavaş yoxsuların sevimli qidasına çevrilməsindən bəhs edilir. Adı çəkilən bitki həm də əsgərlərin əsas qida mənbəyi olmağa başladı. 17-19-cu əsrlərdə Avropa əhalisinin 2 dəfədən çox artmasına baxmayaraq, insanların qida tələbatının bu bitki sayəsində ödənməsi, ha belə, Avropada urbanizasiya prosesinin, yəni insanların kənddən şəhərə axını prosesində kartof bitkisinin özünə məxsus rolu haqqında danışılır. Mətnin nəticə hissəsində NASA-nın 2015-ci ildən Marsda kartof layihəsi üzərində işləməsindən danışılır. Beynəlxalq Kosmik Agentlik 2033-cü ildə Mars planetinə uçmağı, oraya göndəriləcək insan koloniyalarının qida tələbatını məhz kartofla qarşılayacağını ümid edir. Mətnin qısa məzmunla tanış olduq suallara başlaya bilərik. Birinci sualımızın şərti belədir. Mətnin üçüncü abzasında hansı sözlə başlayan cümlə yeni abzasdan yazılmalıdır? Gəlin əvvəlcə mətnin üçüncü abzasını yadımıza salaq. Üçüncü abzasda gördünüz kimi İrlandiyalıların sayının 2 dəfə artması və kənd təsərrüfatında kartofun çox istifadəsindən danışılır. Lakin kartof sözü ilə başlayan ə, cümlə mətndə həmin ə, deməli abzasa bitişik verilsə də, əslində bu cümlə ayrı yazılmalıdı, yeni abzasda yazılmalıdı. Belə ki, kartof sözü ilə başlayan cümldə də yeni bir fikir, İnq imperiyasında ə, kartofun istifadəsindən ə, danışılır. Ona görə də ə, bizim düzgün cavabımız A bəndi olacaqdır. Kartof sözü ilə başlayan cümlə yeni abzasdan yazılmalı idi. Davam edək. İkinci sualımızın şərtinə baxaq. Mətndə hansı suala cavab tapmaq mümkün deyil? Deməli A bəndindəki kartof əkmək üçün daha sərfəlidir. Bu fikir mətndə verilmişdir. Bu suala cavab tapmaq mümkündür. Belə ki, mətnin giriş hissəsində kartofun daha çox becərilən və ən səmərəli bitki olmaması haqqında danışılır. Deməli, A bəndindəki suala cavab tapmaq mümkündür. B bəndinə keçək. Kosmosda becərilən kartof yerdəkindən nə ilə fərqlənəcək? Bu suala cavab tapmaq mətndə mümkün deyil. Digər bəndlərə də baxaq. İki əsr ərzində əhalinin artmasının səbəbi necə izah olunurdu? Bu suala cavab tapmaq mümkündür. Belə ki, mətndə məsəl iki əsr ərzində əhali Avropada artsa da qida tələbatı məhz kartofla qarşılanması qeyd olunub. Ona görə buna üstəgəl qoyaq. Yəni cavab tapmaq mümkün deyil. D bəndindəki suala baxa. Kartof hansı Avropa ölkələrini xilas etdi? Mətndə bu ölkənin Fransa olduğu qeyd olunur. Deməli buna da cavab tapmaq mümkün deyil. E bəndinə keçək. Kartof bitkisi qidadan başqa hansı məqsədlə istifadə oluna bilərdi? Mətnin əsas hissəsində kartof bitkisinin Avropada bəzək bitkisi kimi istifadə olunmasından danışılmışdır. Deməli, buna da cavab tapa bilmək mümkündür. Cavab tapmaq mümkün olmayan, yəni sual B bəndində verilmişdir. Doğru cavabımız B bəndi. Davam edək. 3-cü sualımızı şərtini oxuyaq. Mətnə əsasən doğru hüqumdür. Deməli, biz e, sualın şərtinə əsasən mətnə görə doğru hökmləri seçməliyik. 1. Varlılar kəsiblərin kartofu tanımasına uzun müddət imkan verməmişlər. Bu fikir doğru deyil. Bu fikir doğru deyil. Belə ki, belə bir hökm mətnində verilməmişdir. İnsanların gələcəklərini də kartofla xəlas etmək barəsində düşünürlər. 2-ci hökm mətnə əsasən doğrudur. Belə ki, mətnin nəticə hissəsində NASA-nın gələcək planlarında kartofun müəyyən rolu haqqında danışılır. 3. İnsanların əziyyətli bir əkinçilik növü ilə tanış olması onların həyatını dəyişdi. Bu mətndə əsasən doğru hökm deyil, belə bir fikir verilməmişdir. 4. Kitab itkisinin sərt iqlimə davamlılığı onu daha dəyərli və istifadəyə yararlı edir. Bəli, mətndə belə bir cümlə verilmişdir. Sərt iqlimə davamlı olması və kartofun istifadəyə yararlı olması haqqında danışılır. Deməli, 2-ci və 4-cü hökmlər doğrudur. 5-ə də baxaq. Kartofun yayılması müharibələrə son qoyuldu. Bu mətin əsasən doğru fikir deyil. Belə ki, düzdür, mətində kartofun müharibələri azalmasına gətirib çıxarması haqqında danışılsa da, lakin müharibələrə tamamilə son qoyması fikri verilməmişdir. Doğru cavabımız D bəndi olacaqdır. 2 4. Davam edək. 4-cü sualımıza baxaq. Mətnin tərkib hissələrinə əsasən uyğunluğunu müəyyən edin. Uyğunluq tipli sualdır. Giriş hissəyə uyğun fikrimiz D bəndi olacaqdır. Belə ki, dünyada ən sərfəli bitki olması giriş hissədə verilmişdir. Əgər fikir verdinizsə, giriş hissədə ən çox becərilən, ən səmərəli, ən sərfəli bitki olması haqqında danışılır. Ə, əsas hissəyə uyğun fikirlərimiz B və E bəndlərində verilmişdir. B bəndini oxuyaq. Kənd təsərrüfatında yüksəlişə səbəb olur. Bəli, kartof və y. əhalinin yer dəyişməsi. Yəni kənddən şəhərə axınında da kartofun müəyyən rolu haqqında mətndə danışılır. Deməli, 2-yə uyğundur B-y. Nəticə hissəsinə uyğundur C bəndi. Gələcəyin qidası. Mətnin nəticə hissəsində, əgər fikir verdinizsə, NASA-nın gələcək planlarında məsə Gida tələbatını kartofla ödəməsi planı var. Ona görə də doğru cavabımız E bəndi olacaqdır. 1-ə D, 2-yə B, E, 3-ə isə C bəndi uyğundur. Növbəti 5-ci suala keçək. Mətndə altından xətcəkmiş cümlənin üslubu düzəliş edilmiş düzgün formasını müəyyən edin. A bəndi. Əvvəlcə gəlin cümləni yadımıza salaq. Altına xətcəkmiş cümlə belədir. Ordu daha yüksək qidalanmağa, hətta daha az müharibələr törətməyə başladı. Mətndə verilmiş bu cümlədə gördünüz kimi üslubu düzəliş etməyə ehtiyac var. Mən bu cümlənin ən düzgün üslubu cəhtdən düzəliş olunmuş variantı C bəndində verilibdi. Ordu daha yaxşı qidalanmağa, yəni yüksək sözünü biz yaxşı sözü ilə əvəz edirik. Hətta daha az müharibələr etməyə başladı. Törətməyə sözünü də etməyə sözü ilə əvəz edirik. Doğru cavabımız C bəndi olacaqdır. Növbəti 6-cı sualımızın şərtini oxuyaq. Ağır işə tap gətirmələri üçün kartof misilsiz enerji mənbəyi oldu cümləsi nömrələnmiş hansı abzası artırılsa, mətnin tərkib hissələri arasında əlaqə pozulmaz? E, doğru cavabımız burada 4-cü abzası olacaq. Niyə görə? Gəlin 4-cü abzası yadımıza salaq. Gördüyünüz kimi 4-cü abzasda 4-cü abzasının son cümləsi belədir. Yoxsullar qısa zamanda kartofun dəyərini anladılar. Niyə? İndi burada bu cümləni tamamlamağa, bunu izah etməyə ehtiyac var və 6-cı sualımızın şərtindəki həmin o cümləni bu abzasın arxasına, yəni sonuna artırmağa cəhd edək. Görə alınırmı? A bəndi alındı. Ağır işə tap gətirmələri üçün kartof misilsiz enerji mənbəyi oldu. Gördünüz kimi fikirlər uyğun gəldi. Deməli, 6-cı sualımızın şərtində verilmiş cümlə 4-cü abzası artırılsa əlaqə pozulmaz. Doğru cavab A bəndi, 4-cü abzasız. 7-ci sualımıza keçək. Üzərində rəqəm yazılmış sözlərdən birinin mətndəki mənası, yəni həqiqi yaxt məcazi olması haqqında olacaq doğru, lakin şərhi yanlış verilmişdir. Yəni mətndəki mənanı seçməliyik, bir də amma şərhi yanlış olsun. 7-ci sualımızda cavab E bəndi olacaq. Cavabı tapmaq üçün gəlin əvvəlcə həmin üzərində rəqəm yazılmış sözün olduğu cümləni yadımıza salaq. 1 hektar ərazidə 50-80 ton kartof yetişdirmək mümkündür. Üzərində bir rəqəm yazılmış söz yetişdirməkdir. Gördüyünüz kimi mətndə yetişdirmək sözü deməli bitirmək o cümlədən dəymək mənasında, yəni kartof yetişdirmək, kartof əkmək, kartofun yetişməsi, yəni dəyməsi mənasındadır. Həqiqi mənadadır və ə, şərhi də belə, amma şərhi içərinə baxırıq. Biz onun tövsiyələri ilə mübarizələrlə dolu həyatını eşidərək yetişdik. E Ye bəndindəki fikrə diqqət yetirsək, görərik ki, yetişdik sözü burada ə, heç də mətndəki verilmiş mənasında deyil. Yəni bu sözün şərhi yanlışdır. Yetişmək burada ə, çatmaq mənasında verilmişdir. Ona görə də Deməli, E bəndi doğru cavabımız olacaq. Yetişdirmə sözü həqiqi mənadadır, amma şərhi də yanlış verilmişdir. Doğru cavab yoxdur. 8-ci sualımızın şarti belədir. Mətnin sonuncu abzasındakı fikirləri hansı sitatla gücləndirmək olar? Mətnin sonuncu abzasındakı fikir, bildiniz ki, mə NASA-nın 2033-cü il üçün ə, planlaşdırdığı fikirlərdir. İnsan koloniyalarını ə, kartofla təmin etmək istəyir. Yəni yaramış gıda tələbatını kartofla qarşılamaq istəyir və buna uyğun fikir, buna uyğun stat C bəndindəki stat olacaq. Təbiyyətin insana bəxş etdiyi nemətlərdən istifadə onun xلاصıdır. Həsən Əliyevdən gətirilmiş bu stat Ə, sonuncu, yəni 7-ci abzasa uyğundur. Doğru cavabımız C bəndidir. Və bugünkü buraxılışımızda mətn üzrə sonuncu sualın, 9-cu sualın şərtini oxuyaq. Əsas mətində çərçivədə verilmiş mətnin üslubi xüsusiyyətlərini nəzərə alaraq Euler Venn diaqramını doldurun. Hər hissə ən azı bir doğru fikir yazmaqla Bildiniz kimi, mətnin özü, yəni əsas mətn publisistik üslubdadır. Çərçivədəki mətn isə gördünüz kimi terminlərlə, məsəl toberosum, o cümlədən antigenum və burada rəqəmlərin olması, dəqiqliyin olması göstərir ki, çərçivədəki mətn elmi üslubdadır. Ona görə də ventyaqramını əsasən əsas mətnə biz publisistik üslubdadır, yazacağıq və publisistik üslubun xüsusiyyətlərini yazacağıq. Ən azından bir doğru fikir yazmalıyıq, amma arzu olunandır ki, 2 və ya 3 fikir yazaq. Sonra əsas mətninə uyğun, aydın, anlaşılır kütləvi dildədir, bunu yazmaq olar. Və əsas mətninə uyğun, onun üslubuna uyğun mətbuatda funksionalaşır, bunu da yazmaq olar. Yəni əsas mətn publisistik üslubda olduğu üçün, publisistik üslubun xüsusiyyətlərini yazırıq. Sərhəvdəki mətn elmi üslubda olduğu üçün elmi üslubun xüsusiyyətləri yazılmalı idi. Elmi üslubdadır. Məntiqlilik, konkretlik, ardıcımlıq səciyyəvi cəhətdir. Terminlərdən bol-bol istifadə edilir. Bu da elmi üslubun xüsusiyyətləridir. Deməli, Venn diaqramının kənar dairələrində gördünüz kimi fərqli cəhətlər yazıldı. Kəsişən dairədə isə ortaq cəhət yazılacaq. Funksional üslublara aiddir və ədəbi dilin normalarına riayət olunur. Diqqətinizə görə təşəkkür edirik. Növbəti buraxılışda görüşənə qədər. Sağ olun, hər birinizə uğurlar arzulayıram.